Mövzumuza uyğun olaraq. Ben, yox, biraz Ramazanla bağlı təbii ki bu biraz olmalıdır. Bəli. Amma belə sağlamlıq olma baxanda yaxşı. Maşallah, həmişə yaxşı olur. Sağ olun. Buyurun. Bir şey də var. Şimdi bizim biraz iş rejimimizdə biraz normaldan biraz çoxdur. Bəli, bəli. Biz işdən durub gəlirik, çox xəstəyə baxıb gəlirik. Bu istər-istəməzdə özünü təsir eləməlidir, müddət təsir eləməlidir. Çünki bizə bir insan olur və bizə yolla bilərik. Yəni özünü göstərə bilər. Niyə biz bugünkü günümüzdə xroniki yorğunluqdan danışırıq? Xroniki yorğunluq həqiqətən çoxalır. Yəni insanlarımız arasında az qala 3 adamdan biri hardasa yoxluyur, halsızdır. Nə bilim də belə də deyərdim ki, həddindən artıq dərəcədə astenik əlamətlər, yəni belə əlamətdə yaşayır. Bunun bir çox səbəbləri var. Qidamızdan tutmuş, deyərdim ki, fəsildən tutmuş, fəsilin, qidanın və psixoloji deyərdim, gərginliyin də bir səbəbləri var. Deməli, başlayaq günümüzdə. İndi hal-hazırda yaz fəslidir. Yaz fəslinə uyğun olaraq astenik hallar ən çox rast gəlinən, deyərdim ki, dövr yaza təsadüf edir. Niyə? Qışdan çıxırıq. Və bu qışdan çıxdığımız üçün insan bədənində bir sıra vitamin və mineralların çatışmazlığı hiss olunur. Və bu vitamin və mineralların çatışmazlığı isə bəlli bir vaxtdan sonra insan bədənində artıq özünü hormonal pozunluqlara gətirib çıxadır. Və bu hormonal pozunluqlar isə hormonlar nədir? Hormonların daxil sekresiya etdiyi şirələr bizim bədənimizin katalizatorları adlanır. Yəni odlamanı yandıran bir maddələr adlanır. Və bu maddələrin defisiti artıq insanı söndürür. Məsələn, qalxan bənzər bəzinin hormonunu götürək və bu hormonun çatışmazlığı zamanı nə olur? Qalxanvari bəzi tənbəlləşir. TSH hormonu, analizlərdə TSH hormonu qalxır və xəstə az yeyir, amma piylənir. Və bu xəstələr hara geçsə orada oturur. Heç hərəkət eləməyinin işləri yoxdur, oturur. Və bu, bəzən deyək birləşir, doktor, mən az yeyirəm, amma elə kökəlirəm. Niyə az yer kökəlir? Çünki qalxanvari bəzi zəif çalışır. Və bu insan az yeyən, zəif çalışdığından dolayı piylərin parçalanması bədəndə baş vermir və bu piylər artıq toxumalıdır. Depolanır, xəstə kökəlir. Bu birinci fakt. Bu dərinləşəndə nə olur? Bu dərinləşəndə artıq qalxanvari bəzi bəlli bir vaxtdan sonra başqa hormonlara başlayıb, başqa daxili sekresiya bəzlərinə təsir edilir. Deməli, qadınlarda daha çoxlu mastopatiyalar əmələ gətirir, kişilərdə isə prostat vəzinin hiperplaziyasını əmələ gətirir artıq çoxalanda. Və bu da sürətlənəndən sonra biz buna da reaksiya verməyəndə və yaxud da buna qarşı tədbir görməyəndə artıq prostat vəzi şişir, kişilərdə testosteron çevrilir, dehidrotestosteronlar da kişilərdə impotensiya var. Eyni zamanda bu qadınlara da aiddir. Qadınlarda dünən artıq belə soyuqluq, kişi bizlərə qarşı soyuqluq və belə deyərdim, qadın hisslərini itirir. Və bəlli bir vaxtdan sonra isə artıq adət halının pozunluqları baş verir və belə tip qadınlar artıq klimaks, erkən klimaksda daha tez gəlirlər. Yəni ən azından bir tərəfdən tutduğumuz bir hal gör haralara qədər gəlir çıxadır. Biz bunların qarşısını almaq üçün nə etməliyik? Ən sadə variantlardan biri dəniz kələmi. Dəniz kələmi gündə 1-2 çay qaşığı suya qarışdırıb içirik və yaxud da salatlara duz kimi töküb, duzlu olur. Salatlara duz kimi töküb yeyirik və salam. Bunu gündə 1 çay qaşığı dəniz kələmi ilə biz bu başdan saydığım hara qədər gedib çıxan əlamətlərin hamısını bir çay qaşığı dəniz kələmindən aradan qaldıra bilərik. Sonra bizdə yaz aylarında nə baş verir? Sink, selen və maqneziyum minerallarının çatışmazlığı. Sink, selen və maqneziyum minerallarının çatışmazlığı üçün nə eləməli? Deməli, ləpələrdə bu çox var. Və təzə yetişmiş meyvələr, tərəvəzlərin hamısında bunların bol miqdarda var. Təzə yetişmiş, yəni mövsümündə yetişən həmin o tərəvəz və meyvələr verirsiniz. Tərəvəzlərdə suğundurdu, kələmdi, köçdü, sonra bizim bu artıq göyərtələrdir, indi hal-hazırda yetişir. Şomu. Şomu bax, deyərdim ki, həm selen mənbəyidir, həm maqneziyum mənbəyidir. Özlə bu şomu,
Rayonlardan gəlirsən, belə Şamaxıdan, İsmaildən gəlirsən, yolun qırağında o qədər satılır. Bəli. O qədər. Az qallar şeylə pulsuz doldurarlar maşını. O qədər yığıb qoyurlar ki, su qiymətinə. Bəli. Bax bu elə bil ki Allah təala bunu insan bilir ki, insana hansı vaxtda hansı qida vasitəsi lazımdır. Bax o yol qırağında gidişkən, şomun. Gidişkənin özü başdan-başa mendeliyə cəzbədir. Bəli. Dəmir çatışmazlığını aradan qaldırır, minerallar çatışmazlığını aradan qaldırır. Sonra orada görmüşəm satılır böyük-böyük şeylərdə alaqanqalın zoğları. Bax bu alaqanqal zoğlarının özü də bir mineraldır. Alaqanqaldı, qulançardı bu dəqiqə məsələn. Bəli, qulançardı alaqanqal. Mən sizin üçün bir məzun deyim. Elə həm sizin üçün, həm də elə bizim bugünkü söhbətimizin mövzusudur. Tam olaraq axıra çatdıramadıq. Elə Allah sizdən razı olsun ki, sualı verdiniz ki, biz ən azından bu xroniki yorğunluqdan danışa bildik. Bəli. Yəni söhbət mövzumuzdan çıxdı, daha çox allergiyalara getdi. Deməli, zəncəfil götürürsünüz 30 qram. Quru halda toz olmalıdır. Sarı kök götürürsünüz 50 qram. Udhindi bitkisinin köklərindən götürürsünüz 50 qram. Qarazilə götürürsünüz 50 qram. Güləm götürürsünüz 50 qram. Cenşin bitkisinin kökünü götürürsünüz 50 qram. Biyan bitkisinin kökünü götürürsünüz 30 qram. Bax, bunların hamısını 1 kilo balla qarışdırırsınız. Gündə 3 dəfə yeməkdə yarım saat qaba bundan 1 dolu çay qaşığı yiyirsiniz. Bu məzun həm də idmançılar da bundan istifadə edə bilər. İdman performansını qaldırır. Kroniki yorğunluqdan əziyyət çəkən insanlar da bundan qəbul edə bilər. Halsızlıq, yorğunluq, asil əlamətlərin hamısını aradan qaldırır. Və deyərdir ki, çox gözəl bir faydalı, həm də immunitet artırır. Ən əsas odur ki, immunitet artırır. İmmun sistemi zəif olan insanlar üçün çox gözəl bir məzumdur. Ümumiyyətlə, məzumlar bizdə Azərbaycanda az tətbiq olunur. Bəli. Məzum çox gözəl şeydir. Bax, məsələn, bu məzunu, həmin dediyim bu 1 kilo qar düzəltdik. Buna 1 kilo da gedin, bizim fitokoloqlarda məsələn var, tahin deyir, halva 1 kilo. 1 kilo da bundan qarışdırın. Olacaq 2 kilo. Bax, bundan hətta gündə 3 dəfə artıq 1 çay qaşığı ilə, 1 xörək qaşığı ilə. Gündə 3 dəfə yeməkdən qabaq bundan 1 xörək qaşığı ilə yiyəndə daha da enerji gələcək, daha da aktivləşəcək insan. Bəli, doğrudan elədir. Biz kulinar işləmələrdə tahindən çox bol-bol istifadə edirik həmçinin. Bəli, bəli. Çox möhtəşəm. Özündə kulinar işləmədə tahindən sonra qeyd etdiyiniz kimi zəncəfilin özünün soslarda istifadə etmişik, salatlarda istifadə etmişik. Həm dadımış möhtəşəm olur. Böyük bir enerji var. Çox güclü kalsium mənbəyidir. Yəni, bax, kalsium azlığı olan insanlarda, hemoqlobin azlığı, qan azlığı olan insanlarda biz həmçə qara tüzük yazırıq və bunda çox böyük effektini görürük. Düzdür, bir balacanın qanı qatılaşdırır, ancaq biz onu yazanda, məsəl üçün, tutalım ki, siz tahin halvasını dediyim o bitkilərə qatanda qan qatılaşmayacaq. Niyə? Bax, orada zəncəfildir, sarı kökdür, utindidir. Bunların hamısı qanı durlaşdırdığından bu kombinasiyalı şəkildə sizə heç bir problem olmayacaq. Kroniki halların əmələ gəlməsinin səbəblərindən biri C vitamininin çatışmazlığıdır. Bu da özünü yazda göstərir. Məsələn, yazda it burnunun qaynadıq suyunu içə bilərsiniz. Apelsin şirəsindən çox istifadə edin. Bayaq dediyim ki, çox özü üstə müdaxilə edəcəm. İt burnu mən deyərdim özü özlüyündə C vitamininin ayrıca bir deposunda yəni. Həm dadı möhtəşəmdir, həm dəmləməsi möhtəşəmdir rəng olaraq. Həm də ki, yəni C vitamini deposu çox mükəmməl effekt verir. İt burnu. Öz təcrübəmdən deyirəm bunu. Tərkibindəki vitamin C miqdarına görə apelsindən, mandarindən 20 dəfə götürülür. 20 dəfə. Amma it burnunu qaynatmaq düzgün deyil. İt burnunu yaxşı olar ki, balaca-balaca doğrayasınız, termosda dəmləsin. Bütün termosda balaca-balaca doğrayın, burnunda dəmləsin. Ən gözəli bax budur. Belə dəmlənəndə it burnunun vitamin C parçalanma, ümumiyyətlə C vitamini özü temperatura müəyyən qədər dözümlü, vitamin C-nin ən dözümlüsüdür. Təxminən 85 dərəcəyə qədər dözə bilir. Yəni dəmlədiyimiz çayda 100 dərəcə olmur ki, təxminən 80-90 dərəcə olur. 5 dəqiqədən sonra da düşür temperatura. Ona görə C vitaminini elə istifadə edə bilərsiniz rahatlıqla. Sonra məkkəgülü bir bitkisi var, məkkəgülü. Bax orada da C vitamini çox. Məkkəgülün özünün dəmləməsini içə bilərsiniz, balla qarışdırıb yeyə bilərsiniz. C vitamini çatışmazlığı əgər varsa. Və təzə meyvələr. Bütün təzə meyvələrin hamısında bol miqdarda C vitamini olur və bu da təbii ki, həm də C vitamininin bir özəlliyi də olur ki, antioksidant. Bəli. Antioksidant olduğundan da artıq bir sıra xəstəliklərin əmələ gəlməsində qarşısını alır. Və bununla paralel C vitamini çatışmazlığı isə bir sıra xəstəliklərin də əsasını qoyur.
Bunu nəzərə almaq lazımdır. Arı məhsulları xroniki yorğunluqda çox gözəl təsir edir. Bax, güləmdir, çiçək tozudur, baldır. Məsələn, 100 qram güləm, 100 qram çiçək tozu, 1 kilo bal qarışdırıb bir-birinə günlük işləmə yeməkdən qabaq bundan bir çay qaşığı yemək. Həm uşaqlarda, həm böyüklərdə çox böyük gümrahlıqdır. Bax, zehni yorğunluq ki var, zehni yorğunluq. Ondan əziyyət çəkən insanlar üçün mükəmməl bir qida vasitəsi. Ondan istifadə edən insanlarda heç bir zehni yorğunluq əmələ gəlmir. Uşaq üçün, ümumiyyət üçün yaxşıdır, uşağın iştahsızlığı üçün yaxşıdır. Bunun da istifadə edilmək lazımdır.